uğruna salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Cəmiyyən xəstələrin acil şəfa tapmasına salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Zindanlarda olan məhbusların, müşkillərinin həll olub tezliklə azadlığa qovuşmalarına salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Ordumuz, əsgər zabitlərimiz vətənin keşiyində salamatçılıqlarına salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Evindən, ailəsindən uzaqda olan insanların sağ salamat ailə əyalına qovuşmalarına, xüsusən qürbətdə olan bir müsəlman qardaşımızın iltiması dua istəyib, həll rəva olmasına salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Cəmiyyən sürücülərimizin salamatçılığına xatir salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed.